Bu ifadənin ən kiçik qiymətini tapmaq üçün ayıraraq da hər bir ifadənin ən kiçik qiymətini tapmaq lazımdır. Birinci ifadənin ən kiçik qiymət x kvadratı 0 olduqda olur. Yəni yalnız 7-nin kvadratı qalır. İstəyəsən. İkinci ifadə isə ən kiçik qiyməti y kvadratı 3-ə bərabər olduqda alınır. Yəni 3-dən 3 sıfır, yəni sıfırın kvadratı bizə 0 verir. Daha sonra çıxsın 24 olduğu kimi qalır. Bu isə bərabərdir. Deməli 49-dən 24. Yəni bu da bərabərdir 25-ə. Deməli ifadəmizin ən kiçik qiyməti 25-ə bərabərdir.